Hər bir sahədə islahatlara ehtiyac var, eləcə də musiqişünaslıqda. Ümumilli lider Heydər Əliyevin 100 illik yübleyinə həsr edilən musiqi forumunun son günü təşkil olunan plenar iclasda bu mövzuda maraqlı müzakirələr aparıldı. İclasda Azərbaycan musiqi elminin inkişaf istiqamətləri, mədəniyyətlər arası diyalog kontekstində musiqişünaslığın rolu, musiqi tənqidi və jurnalistikası, eləcə də müasir dövrdə musiqi sosiologiyası mövzularına nəzər salındı. Paneldən biz Azərbaycan musiqi şünaslığından danışacağıq və onun əsas problemlərini qeyd etmək istəyirik və təbii ki, həlli yollarını. Təbii ki, biz bugün burada dərhal bunların həlli yollarını çözə bilmərik, amma heç olmasa problemi qoymuş olarıq. Günün ikinci yarısında isə xoreografiya sənəti mövzusunda panel müzakirələr təşkil olundu. Milli rəqs ənənələrinin qorunması və təhrif olunma təhlükələrinə müqavimət, rəqs təbliğatı infrastrukturunun təkmilləşdirilməsi haqqında diskussiyalar keçirildi. Həmçinin rəqqas peşəsi üzrə təhsil, kariyer imkanları, sosial təminat mexanizmləri, uşaq rəqs studiyalarının fəaliyyəti kimi bir sıra məsələlər barədə fikir mübadiləsi aparıldı. Hər bir sahədə müxtəlif islahatlara ehtiyac var və bəzi islahatlar belə deyək, hər qurumun üzərinə düşürsə, bəzi islahatlar da dövlət səviyyəsindən qaldırılmalı islahatlardır. Hansılara ki, biz özümüz bunu belə deyək də formalaşdırıb bir nəticəyə gələ bilmirik. Biz bu forumda bizim həm uğurlarımızdan, həm müəyyən cüzi problemlərimizdən çalışacaq inşallah, yəni söz açaq. Və çox sevindirici bir haldır ki, bu forumun nəticəsində ümumi gələcəkdə mədəniyyətimizin bir strategiyası hazırlanacaq və biz artıq bundan sonra bu strategiya üzrə öz işlərimizi inşallah yəni davam etdirəcək. Qeyd edək ki, ilk dəfə keçirilən musiqi forumunda səsləndirilən təkliflər ümumiləşdiriləcək, təhlil ediləcək və Azərbaycan mədəniyyəti 2040 konsepsiyasında öz əksini tapacaq. Seymur Novruzov, Novruz Kazımov, Astəvi Xəbər.